Azərbaycanda koronavirusa yoluxma halları getdikcə çoxalır. Son 1 həftə ərzində 867 nəfər yoluxub. Ən son yoluxma isə rekord sayda 230 nəfər olub. Paralel olaraq karantin qaydalarına edilən yumşalmalar da yoluxma sayına təsirsiz ötüşmür. Hazırkı vəziyyətdə tamamilə karantin rejiminə keçmək iqtisadi baxımdan mümkün olsa da, qoyulan sanitar gigiyenik qaydalara əməl olunarsa, yoluxma sayı minimuma enər. Təbibin idarə heyətinin rəhbəri Ramin Bayramlı rəqəmlərin bu qədər artmasının səbəbini qaydaların bəzi vətəndaşlar tərəfindən pozulması ilə əlaqələndirir. Məhdudiyyətlərin tətbiq olunmağa başladığı dövrdə, yəni aprel aylarının ayının əvvəllərində gördüyünüz kimi azalma müşahidə olundu və 27 may tarixindən etibarən ilkin artıq məhdudiyyətlərin aradan qaldırılması ilə və ondan sonrakı 10 gün ərzində və eyni zamanda 4 maydan sonraki bir daha e, məhdudiyyətlərin aradan qaldırılmasından sonra artımı müşahidə edirik. Bu nəyi göstərir? Həqiqətən də dünya statistikasına uyğun olaraq məhdudiyyət aradan qalxdıqdan sonra təmas baş verir. Təmasdan sonra 7-ci günə qədər e, inkubasiya dövrü bilirsiniz 14 gündür, amma 7-ci gündən 10-cu günə qədər artıq klinik simptomlar piruzə verir özünü və yücük təcili yardım xidmətinizə müraciət edən simptomatik xəstələrin sayında artım baş verir. İlk baxışda sadə görünsə də maska və dezinfektantların istifadəsi ciddi şəkildə yoluxma sayılarına təsir edir. Bu həm COVID-19, həm də başqa təhlükəli viruslardan qorunma üsuludur. Artıq gündəlik həyatımıza daxil etdiyimiz gigiyenik vasitələrin əhəmiyyətini danmaq olmaz. İnfeksiya xəstəliklər və kliniki mikrobiologiya uzmanı Nasxanım Qasımova maska və dezinfeksiya vasitələri istifadənin əhəmiyyətinə diqqət çəkərək əhalinin sanki arxayanlaşdığını qeyd etdi. İnsanların boynuna düşən tək şey əsas ə, belə deyək, vəzifə onlardan tələb olunan, xahiş olunan bu müvafiq qaydalara və qanunlara riayət etməkdir. Bunlar da təbii ki, sosial izolyasiyanı ilk növbədə qorumaq, 1 metr, 2 metrlik heç hansısa məsafə qorumaq aralarında, xüsusilə də nəqliyyatda, transportda və ictimai yerlərdə, məsələn, xəstəxanalarda və ya hər hansı bir ictimai yerlərdə toplu şəkildə toplu planlanan yerlərdə sosial izləkləri həssaslıq qorumaq, ikinci olaraq təbii ki maskalardan istifadə etməkdir və üçüncü şərtdə təbii ki gigiyena qaydalarına riayət etmək. Yəni soçumdan çöldən içəri evə gəldikdə və ya işə gəldikdə banal bir əl yumaq, əl gigiyenasına nəzarət etmək, dezinfektanlardan istifadə etmək, ağız burun çevrəsini yumaq kifayətdir. Yaralmış vəziyyətin idarə olunması üçün karantin dövründə maskadan istifadə tələblərinin pozulmasına görə təklif edilən cərimələr də məlum olub. Milli Məclis sün hüquq siyasəti və dövlət quruculuğu komitəsinin onlayn iclasında tibbi maskadan istifadə tələblərinin pozulmasına görə təklif edilən dəyişiklik müzakirə edilib. Artıq ölkəmizdə müvafiq göstəricilər nəzərə alınaraq karantin rejiminin müəyyən yumşaldılmaları var və bu yumşaldılma çərçivəsində vətəndaşlarımızı daha məsuliyyətli etmək üçün onların ictimai yerlərdə və Nazirə Kabinetin qərarında müəyyən edilib hansı hallarda tibbi maskadan istifadə zəruridir və əlbəttə zərərət olduğu təqdirdə onunla bağlı məsuliyyətli olmalı və bununla bağlı olaraq inzibati xətalar məcəlləsinə muvafiq əlavə təqlif edilir. Əlavədə Tibbi maskanı taxmayan şəxs fiziki şəxs 50 manat, ə, hüquqi şəxs 100 manat. Ə, deməli, ə, bunu həmin tibbi maskaların taxılmasını təmin etməyen obyektlər isə 200 manat məbləğində cərimə edilir və bu hallar təkrar baş verdik halda isə həmin cərimələr 2 dəfə artırılır. Qeyd edək ki, tibbi maskalardan istifadə qapalı məkanlarda, mollarda, restoranlarda, həmçinin açıq havada növbələrdə dayanılan zaman məcburidir. Ölkədə tibbi ləvazimatların tədarükünə gəlincə isə təbibdən bildirildi ki, 1 milyondan artıq mask ehtiyatı var və bununla bağlı heç bir problem yoxdur. Eyni zamanda idxal prosesi də davam edir.